Əlki xəbər informasiya proqramına baxırsınız. Salyanda pambıq tarlalarında bu il məhsuldarlıq boldu. Mütəxəssislərlə yanaşı fermerlər də bu fikirdədilər. Artıq bir neçə sahədə ilkin olaraq pambığın əllə yığılmasına da başlanılıb. Pambığın inkişafı ona göstərilən dövlət dəstəyi salyanlı fermerləri hərəkətə gətirib. Nəticədə bu gün rayon ərazisindəki tarlalarda bu məhsul var. Əkini vaxtında və optimal sürətdə aparan pambıqçılar indi də yığım mövsümünə hazırlaşır. Fermerlər qeyd edir ki, quraqlıq olsa da bu il pambıqda heç də geriləmə müşahidə olunmayacaq. Keçən il 60 hektar pambıq əkmişdim. Təxminən 40 sentener pambıq götürdü. Həm də torpağın məhsuldarlığıması üçün mütləq lazımdı. Bu illər sahələrin xeyr hissəsində fişəqşəm ki 50-dən yuxarı götürmək mümkündür. Reservoir real 60-dan yuxarı verə biləcək. Salyanda bir neçə pambıq sahəsində artıq əllə yığımada start verilib. Fermerlər bunun həm də yerli əhalinin sosial rifahına müsbət təsir etdiyini deyir. 5 gündür başlamışıq pamuq yığımına. Məhsulumuz boldur. Gün ərzində hərə 60, 70, 80 kilo yığanlar da var. Ötən Salyan rayonunda 5010 hektar sahədə pambıq əkinə aparılıb. Bu sahələrdən 20425 ton məhsul toplanıb ki, məs bu göstəricilərə görə 21 pambıqçılıq rayonu arasında Salyan birinci yerdə qərar tutub. Bu ildə rayonda pambıq əkini üçün əsasən münbüt torpaqlar seçilib. Dövlətin fermerlərə olan diqqət və qayğısı nəticəsində pambıq əkin sahəsi genişləndirilmiş. Cari ildə isə 6134 hektar sahədə pambıq əkinləri aparılmışdır. Yaxın zamanda sahələrdə məhsul yığımına başlanması üçün defolyasiya işlərinə hazırlıq gedir və qismən də olsa əl yığımına əl yığımına başlanılmışdır. Salyanda üç pambıq şirkəti ilə müqavilə bağlayan 1165 istehsalçı bu il əsasən pambığın Gəncə 108, Gəncə 110 və Türk sortu olan Lotus sortlarına üstünlük verib. Mütəxəssislər qeyd edir ki, Salyanda pambığın daha keyfiyyətli olmasına səbəb məhsulların sortlarla yanaşı həm də iqlim faktorudur. Əyyub Məmmədov, Kürçəli Məmmədov, Salyan